Hər vaxtınız xeyir olsun, sevimli tamaşaçılarımız. Bugün yenidən sizinlə bərabərik. Verilişimizin bu dəfəki qonağı Əməkdar İncisənət xadimi, şair, yazıcı Baba Vəziroğludur. Baba Vəziroğlu Mənsimov 1954-cü ildə İsmayıllı rayonunun Molla İsaqlı kəndində doğulub. Orta məktəbi bitirdikdən sonra bir müddət kolxozda işləmiş. 1971-ci ildə Dövlət Universitetinin hazırlıq fakültəsinə göndərilmişdi. 1972-77-ci illərdə Universitetin Jurnalistika Fakültəsində təhsil almışdı. Ədəbi fəaliyyətə 1976-cı ildə Ulduz Jurnalında çap etdirdiyi hekayələrlə başlayıb. Həmin vaxtdan dövrü mətbuatda şeir və nəşr əsərləri ilə çıxış eləyir. Nasir, şair, tərcüməçi, kinodramaturq kimi fəaliyyətini davam etdirən Baba Vəziroğlu 1981-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Eyni zamanda Azərbaycan Kinematografçılar İttifaqının idarə heyətinin katibidir. Mindən artıq şeirinə mahnı bəstələnmiş Respublikanın Əməkdar İncəsənət xadimi Baba Vəziroğlu 2020-ci ildə Azərbaycan ədəbiyyatının inkişafında xidmətlərinə görə Şöhrət ordeni ilə təltif olunub. Dönə bilsəm deyibən, yurdumuzun tanınmışları ilə yol yoldaşı olduğumuz səfərdə bu dəfə ənənəni biraz bozmalı olduq. Elimizin nəğməkar şairi ilə ötən illərə uzanan xatirə yolculuğumuz ata yurdundan, Molla İsaqlı kəndindən yox, Buynuz kəndindən başaldı. Görünür, Baba dağına söykənmiş Buynuz kəndi Baba müəllim üçün ayrı bir özəlliyə sahibdir. Əziz dostlar, hal-hazırda biz İsmayıl rayonunun Buynuz kəndinə gəlmişik. Burada Baba müəllimin gözəl bir yurdu var, evi var. Mən düşünürəm ki, elə buradan da başlasaq çox yaxşı olar. İnanın ki, buranın təbiəti məni valeh elədi. Bura çox gözəldir. Əsl şeirlər yaratmaq üçün, əsərlər yaratmaq üçün ən gözəl məkan elə buradır. Baba müəllim də artıq bizi gözləyir. Hoş gördük baba müəllim. Hoş gördük, həmişə siz gələsiniz. Çox sağ olun. Həmişə xoş günlərdə görüşürüz. Çox sağ olun. Necəsiniz? Belə də. Belə yerdə necə olmaq olar baba müəllim? Yəqin ki, yaxşı. Cənnət, maşallah. Baba müəllim, neçə ildir burada yaşayırsınız artıq? Mən yaşamaq demək mümkünsə. Yaxşı, gəlib gedirsiniz. Gəlib gedirəm artıq, nə bilim, 15 il olar. 15 ildir, maşallah. Daha çox oldu. Niyə məhz buradan, baba müəllim? Çünki gəzdim bütün cahanı, cənnət bildim buranı. Baba müəllim, elə düşünürdüm bu evi görən kimi. Yəni, burada hansı şeylərdiniz yaranıb? İlk onu soruşmaq istəyirəm. Bəlkə də burada heç biri yaranmıyor. Yaranmıyor? Çünki təbiətə belə baxanda, ondan üzbəyüz qalanda nəsə yazmaq həvəsi gəlmir. Maraqlı, mən düşünürdüm. Ancaq tamaşa eləyirsən, yəqin ki, o şeirlər çox-çox sonralar yaranır. Həmişə bir olur. Ümumiyyətlə, şair, sənətkar, fotoqraf deyil ki, elə görən kimi, gözəl bir mənzərə görən kimi, gözəl bir insan görən kimi o şəkil çəksin. Sonra tez Facebookda yaysın ki, mən belə bir gözəl mənzərədə oldum, belə bir gözəl insanla tanış oldum. Yəqin yığılır. Mən həmişə demişəm, şair, konkret şairlərdən danışırıq biz, arı effekti ilə işləyir. Yığır, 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 artıq qışa qəşəng məhsul çıxardır. Baba müəllim, bura gələndə tək gəlirsiniz, yoxsa ailənizlə, dostlarınızla gəlirsiniz? Hər cür gəlirəm. Hər cür gəlirəm. Tək də gəlirəm, ailə ilə gəlirəm, dostlarla gəlirəm, xarici qonaqlarla gəlirəm, hər cür gəlirəm. Mən istəyirəm ki, bəlli bir ömür sürmüşəm. Məni xatırlayanda, mən yada düşəndə, mənim üçün kimsə darıxanda desin ki, baba müəllim, müəllim yox, elə baba yaxşı adamdır. Mən elə gəlir ki, bundan böyük titul yoxdur. Bilirsiniz, insanlar o qədər görmüşəm ki, inanın ki, bəlkə də 100 il ömür yaşayıb. Bir dənə o titulu qazana bilməyib. Dünyadakı bütün titulları alıb, bir dənə o sözü qazana bilməyib. Bilirsiniz, həyatda həqiqətlər var da, mütləq həqiqətlər var. Gərək ona vaxtında gəlib çatasan. O yaşına əlaqədər deyil. Adam var ki, çox cavan yaşında o mütləq həqiqətləri dərk edir. Ömür o qədər qısadır ki, gərək heç kimə pislik eləməyə, paxıllıq eləməyə, kiməsə quyu qazmağa sənin vaxtın olmasın. Ümumiyyətlə, tez-tez xatırlayırsınız uşaqlıq illərinizi? Əlbəttə ki, əlbəttə ki. Daha çox hansı illəri xatırlayırsınız? Mən elə gəlir ki, hamının burada hissiyyatı eynidir. Ən xoşbət, qayğısız, atalı, analı, balaca-bacı qardaşdı, daha böyük yox ha. Balaca-bacı qardaşdı. Sənə elə gəlir ki, mənim belə bir şeyim də var ki, yaxşı ki, xoşbəxt olmaq üçün hər şeyi bilmirəm həyatda.
O her şeyi bilmediğin çağlar var ki, sənə elə gəlir ki, sənin indiki gözünden baksaq, o uçuk sökük kənd məktəbi dünyanın en güzel yaraşıqlı məktəbidir. Sənin ilk müəllimi dünyanın en büyük akademiklerinden daha savadlıdır, təhsildir. Sənə elə gəlir ki, o sənin o balaca bir ucu qardağ kəndin dünyanın bütün kəndlərindən, şəhərlərindən daha gözəldir. Bu o illəri xatırlayır. Və ancaq qayğı da olur ki, nə bilim, axşam quzuları sağ salamat evə gətirəsən, otarıb gətirəsən. Çox otarmısınız quzu? O, əlbəttə ki. Baba müəllim, düşünürəm ki, burdan sonra əlbəttə ki, biz sizin mütləq otağınıza keçməliyik. Çünki şairin yaradıcı məkanını görmək, yəni 11 parçası olmaq bizim üçün yox, bir... o pəncərədən sadəcə baxmaq bura. Sadəcə baxmaq. Baxmaq. Yaxşı, sadəcə baxaq. Baba müəllimin öz təbirincə, təbiətə sadəcə baxmaq üçün açılan bu pəncərədən açılan mənzərə şair qəlbinə hökm etməmiş olmaz. Kim bilir, bəlkə də ilham pərisi dedikləri elə bu pəncərədən baba müəllimin otağına dolub, yuxusuz gecələrinin qonağı olub. Baba müəllim, indi də oxuyursunuz yəqin ki? İndi də deyəndə ki, mən 3 yaşından başlamışam oxumağa. Yəni indi də oxuyursunuz da. Yəni olur ki, bəzən deyirəm. Və 300 ildə yaşasam yenə oxuyacağam. Oxuyacaqsınız. Əlbəttə ki. Nə oxuyursunuz bax? Son hər şey. Hər şey. Hər şey deyəndə ki, yox. Elə əvvəl elə başlamışdım oxumağa başlayanda. Artıq mənim öz müəlliflərim var. Öz kitablarım var, öz yazıçılarım var. Artıq seçirəm. Seçirsiniz. Seçirəm təbii ki, seçirəm. Məsəl üçün nəsr oxuyuram, poeziya oxuyuram. Tarix ədəbiyyatı oxuyuram, publisistika oxuyuram, amma yaxşı publisistika təbii də. Rus ədəbiyyatını ən çox oxuyuram, çünki doğrudan da 19-cu əsr Rus ədəbiyyatının, ümumiyyətlə Rus həyatının, cəmiyyətinin qızıl dövrüdür. Baba müəllim, bəs öz şeirlərinizi illər sonra, yəni, əlbəttə ki, hər dəfə oxuyursunuz, siz bunları səsləndirirsiniz. Olub mu ki, istəmişsiniz ki, bax, kəş mən orada bu söz yox, bax, bu sözü yazardım, dəyişmək istəmişsiniz? Olur, əlbəttə, çox olur. Dəyişirsiniz, olmazdı. Yox, dəyişmirəm, çünki o, o, o illərin, o çağın məhsuludur. Elə bir sonradan nəsə əlavə eləsəm, yamaq kimi görünəcək, ona görə. Bəli. Belə, baba müəllim. Kabinetinizi gördük, maşallah. Çok gördünüz. İndi qaldı dostlar. Ay dostlar. Bu kabinetdə, bu həyatda hamısı əfsanədir. Dostlar olmasa. Hoş gördük. Salam əleyküm, salam əleyküm. Əleyküm əsalam, hoş gördük. Hoş gördük bizim müəllim. Mənim əziz, yaxın dostum, Azərbaycan idmanının əfsanəsi. Mənim qonşum, bizi bir çay ayırır. Bir çay ayırır. Bir çay ayırır. Sənət dostum, ailəvi dostumuz. Nə qaldı? Gəl onda əyləşək, biraz rahat danışaq onda. Nəli biz onu Musayim. Mən belə başa düşdüm ki, Füzuli müəllim bu evin tez-tez qonağıdır. Bu evin, o evin, nə bilim, hamısının. Həyatımızın qonağı, dəli. Həyatımızın. Baba müəllimin bütün Azərbaycan dostudur, amma mən də fəxr edirəm ki, mənim belə bir gözəl qardaşım, dostum var. Həmi dostluq, həmi qonşuyuq. Elə baba müəllim dedi, hərdən olur da. Mən də incə sənət adamı olmuşam zəvanlıqda. İndi idmanımız da elə incə sənətdir. Sənət də doğrudur. Mənim həyatımda çox böyük rollar oynayıb. Bir xatirəmdə budur ki, mənim bir çətin vəziyyətim var idi. Nəsə də özümü yaxşı hiss eləmirəm. O insanda narahat olurdu. Narahatlıqdır. Baba müəllimlə zəhləşdim. Getdik, oturduq, bir çay içdik, bir söhbət elədi. Elə rahatlaşdırdı məni. Elə söhbətinlə elə kifayət elədi. Doğrudan da baba müəllimin bugünkü gündə Azərbaycan üçün və millətimiz üçün məni sevindirən budur ki, baba müəllimin yazdığı sözləri, Kaman müəllimin yazdığı musiqisi nəinki Azərbaycanda, bütün türk dünyasında sevilir. Təkcə səndən nigaranım elə bu mahnısı bəs eləyər ki, bütün türk dünyası, Avropanın çox ölkələrində bu səslər, mahnıları səslər eşitmişəm mən. Yəni bu çox sevindirir ki, baba müəllim nəinki Azərbaycanda, demək olar ki, türk dünyasında çox tanınmış və sevilən bir şairlərimizdən biridir. Siz bayaq qeyd elədiniz ki, məsələn, tez-tez yığışırsınız, yəni ürəyiniz sıxlandı, dostunuzu görməyə gəlirsiniz. Yəqin bura olsun, başqa evlər olsun, yığışırsınız. Yəni şeir gecələri olur, ifalar olur. Elə deyilmi? Yəni sənət adamları yığışanda, ruh adamları yığışanda. Bax,
biz de burada eyleşmişik de. Füzuli müəllim, baba müəllim. Bax istəyərdim ki, bax o günü xatırlayan, o gecələri xatırlayan, bax bir məqam yaradaq tamaşaçılarımız üçün. Deyirlər, Naxçıvanda məşhur misal var. Deyir, dəvəni toya niyə çağırırlar? ya duz daşımağa, ya buz daşımağa. Şair buradadırsa şeir olmalıdır. Mən onu da bu məqam üçün onu nəzərə alım ki, mənim dostumu xatirə şeirini çox sevir. Düzdür, mən indi onu Alim Qasımov kimi oxuyamaram. Amma şiirini belə də bacardığım kimi deyə bilərəm. Niyə yanır bu ocaq? Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq? Olanı xatirədir. Qar yağır narın narın, üzü gülür dağların, o yaşıl yarpaqların solanı xatirədir. Ay çəmənin çiçəyi, niyə soldu ləçəyin? Bu dünyanın gerçəyi, yalanı xatirədir. Niyə çıxdıq yola biz, dəli olub bu dəniz? Bir adadır sevgimiz, hər yanı xatirədir. Gerçəkdir, yoxsa yalan? Gəlib keçdin nə zaman? Sevginin ömrü bir an, qalanı xatirədir. Kökləri dərinə işləmiş, uzun illərin sınağından çıxmış dostları, şeirli, nəğməli söhbəti uzandıqca uzandı. Amma bizim xatirə karvanımız da bir yerdə, bir eldə əylənməz. Yolların yorğununu çıxarıb, yaddaş yükünü ünvana çatdırmayınca dizini yerə atmaz. Görək, baba müəllimi boynunuza bu qədər bağlayan təkcə təbiətin gözəlliyidir, yoxsa başqa mətləblər də var. Baba müəllim, bu gözəl məkandan ayrılırıq, hara gedirik hal-hazırda? Hara yox, kimin ziyarətinə gedirik, kimin belə deyək də. Zümrüt xanım, mənim dostlarım çoxdur. Bəlkə də sayısız hesabsızdır, amma əsas üç dostum var. Biri o müqəddəs baba dağıdır. Birin gördü, sanış oldu Füzuli Musayevdir. Bəli. Biri də bizim poeziyamızın aqsaqqalı. Bu əbədi dostlarım var. Bilirsiniz, bizim nə cür bəlağətli sözlər deyim ki, Musa müəllimin nə bilim hüsnünə yaraşsın. Mənim əziz dostum, mənim aqsaqqalım, mənim qonşum. Nə bilim, nə deyim? Musa müəllim haqqında vallahi deməyə söz tapmıram. Həm də heç deməyə ehtiyac yoxdur axı. Musa Yaqub bilir ki, kimdir? Azərbaycan poeziyası üçün, Azərbaycan xalqı üçün, milləti üçün hansı işlər görür. Və inanın ki, bircə söz deyim ki, mən onu görəndə ürəyim açılır, üzüm gülür. Yaşamaq istəyirəm, yazmaq istəyirəm. Dünyaya bağlanıram, insanlara bağlanıram. Çünki ondan qəribə bir işıq gəlir. Çox qəribə bir işıq gəlir, qəribə bir enerji gəlir. Gedək o işığa biz də sığınaq. Gedək. Allah verən ömür payının 84-cü baharını yaşayan xalq şairi Musa Yaqubla görüş, baba müəllimlə bərabər bizim üçün də çox xoş oldu. Poeziyamızın pirini ziyarət eləmək, ocağına sığınıb sözünü dinləmək özü də bir fürsətdir. Musa müəllim, özünüzü necə hiss edirsiniz? Yaxşıyam, babat olun. Babat olun, hər zaman yaxşı olasınız. Bugün baba müəllim haqqında bir gözəl veriş hazırlayırıq. Baba. Bəli, baba müəllim dedi ki, mütləq Musa müəllimi çəkməliyik, oradan başlamalıyıq. Bilirsiniz, Zümrüt xanım, İsmailda pirlər, ocaqlar çoxdur. Bəlkə də əsas pir buradadır. Xüsusən də poeziya piri, aqsaqqallı, böyüklük, müdriklik. Ona görə mən həmişə çəkiliş oldu, olmadı, buradan keçəndə mütləq Musa müəllim ziyarət edirəm, bəli. Ocağı ziyarət edirəm. Musa müəllim, baba müəllim haqqında nə deyə bilərsiniz? Baba müəllim. Gözəl şairim, lirik şairim, özə indi gənclər üçün çox lazımdır. Babama dostumdur. Dostumuzdur. Həmişə birbirimizə arxa durmaz. Babamsa lirik poeziyanın ustalarından biridir. Amma baba eyni zaman yaxşı nazirdir. Nazirliyi mənə daha baba ilə biz köhnədən görüşürüz. Atası vəzir, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Baba müəllim bayaq qeyd elədi ki,
Mən torpaq axtarırdım. Bildim ki, burada Musa Yaqub yaşayır. Dedim, yox, onun qonşuluğunda istəyirəm. Düzdür. Zümrüt hanım, mən torpaq yox, arxa axtarırdım. Arxa axtarırdım. Və bilirdim ki, Musa Yaqub Babadağına arxalanır. Mən indi Babadağına əlim çatmır. Mən də dedim, gəlim Musa Yaquba arxalanım. Onda mən ayaq üstə dura bilərəm. Musa müəllim mənim ilk müəllim olub. Poeziya müəllim olub. İlk şeirimi ona göndərmişəm. Musa müəllim özü hələ onda bu kətdə müəllim işlədi. Sonra direktor işlədi. Bəli. Yəni bizim həyatımızın bütün mərhələləri bir-birinə bağlı. Sonra rayon qəzetinin redaktoru oldu, Zəhmət Keş qəzetinin. Və ilk şeirlərimi Musa müəllim, Çınar Ömrü və Qocalar şeirini Musa müəllim çap elədi. İlk şeirlərimi, mən orta məktəbdə oxurdum. Və ilk qanrarımı da Musa müəllimin yazdı. 3 manat nə qədər idi. Ona bir rayon mərkəzindən o zaman kitablar ucuz idi. Bir 20 kitab, 30 kitab aldım, apardım. Yəni, həyatımızın sonraki mərhələləri, yazıçılar birliyində bir yerdə çalışmağımız, yəni mənəvi yaxınlıqdan başqa həm də belə iş yerlərimiz, nə bilim, həyat tərzimiz belə bir yerdə keçəyib. Və sonra da Allahın, nə bilim, hökmü ilə, Musa müəllimin izni ilə gəlib ona burada qonşu olmuşam. Əvvəl birə çox nigaran idim, çox belə şikayətçi idim ki, niyə o bu kətdə mən Molla Səhəd kəndində olmuşum? Sonra Allah elə bir o arzumu eşitdi. Dedi, gəl. Gəl, qonşu ol. Olun qonşu da. Mən belə başa düşdüm ki, babam müəllim, Musa müəllimin sizin həyatınızda rolu çox böyükdür. Çox böyük. Yəni, belə deyək, bu sənətə gəlməyiniz, şeiriyyatı sevməyiniz. Zümrüt xanım, təkcə o yox. Təkcə o yox. Həm də bir insan kimi formalaşmağımda, cavan yaşında müdrikləşməyimdə, dünyaya münasibətdə, insanlara münasibətdə Musa müəllim mənim üçün örnək olub. Təsəvvür edirsiniz ki, ondan sonra mən də haçansa o Laçın kimi vaxtlarımda dəli dolu, nə bilim, səbirsiz bəlkə də bir insan idim. Bilmirdim dünya haradan gələr, hara gedir. Amma Musa müəllim elə cavanlığından müdrik olub. Mənə elə gəlir ki, hələ Musa müəllimin bildiklərinin bəlkə heç 10%-ini bilmirəm mən. Əslində, baba, bir şey düz deyir. Baba özü. Baba özü? Hər kəndə alıq olmaz, şairliyi olmaz, min dənə Musa olmaz, kim ona kömək edə bilməz, oğdan o, özü yandırır, sən də kömək edir, kömək olur. Doğrudur. Amma o işığı da görüb yardım edən insan da olmalıdır, o da Musa müəllim idi, baba müəllim həyatında. Təbii. Sizi görmək çox xoş oldu Musa müəllim, Allah ömür versin sizə. Buyurun. O bağlılığımızın tarixi çox qədimdir, çox qədimdir. Yəni, bizim atalarımız, babalarımız dost olublar. O vaxt biz bir-birimizə qonaq deyirdik, bizim tərəflərdə qonaq deyirlər də. Yəni, yad elli, ayrı kətdən olanlar, ayrı bölgədən olanlara gələndə o dostlara qonaq deymiş. Bizim mənim atam firma müdürü kolxoz sədri işləyib, onların qoyun sürüləri buradan keçib gedirlərmiş Babadağına. Ətəklərinə, yaylağa və onların bu kətdə bir-iki belə qonacaq yeri olub, əsasda Musa müəllimgilin ocağı olub, Osman kişinin, Musa müəllimgilin ocağı olub. Yəni, o vaxtdan başlayıb bu sıcaq münasibətlər, bu dostluq, bu bağlılıq və biz də nə yaxşı ki, davam elətdirdik onu da. Ata-baba qonaqlığı ilə başlayıb, söz süfrəsində, şeir-sənət meydanında möhkəmlənən bu bağların baba müəllim üçün nə qədər dəyərli olduğunun şahidi olduqca, İçimizdə bir suala da cavab axtarırıq. Musa Yaqub nəfəsinin hənirinə sığınan baba müəllim bir gün baharı onsuz qarşılayan buynuzda özünü necə hiss eləyəcək? Baba dağın şehi, mehi, ağacların pıçıltısı, bu el, oba yenə də onu əvvəlki tək çəkəcəkmi buynuza? Baba Vəziroğlunun söz dünyasına qapı aralamasında İsmayıllı rayonunun ədəbi mühiti az rol oynamayıb. Sənət istedadını hədsiz mütaliyə ilə möhkəmləndirən baba müəllim ilk söz sınaqlarından elə burada da çıxıb. Zümrüt xanım, bu əzəmətli binanı görürsünüz, daha doğrusu sarayı. Mədəniyyət sarayı. Bu sarayla mənim çoxlu xatirələrim var. Mənim yubileyim burada geniş qeyd olunur. Tez-tez İsmayıllarla burada görüşürsünüz. Ziyalıları ilə, hətta orta məktəb şagirdləri ilə.
Sonra her yıl Ali Mektəbə daxil olan yüksək bal yığıb, Ali Mektəbə daxil olan gənclərlə görüşürüz. Burada görüşürsünüz. Burada görüşürüz. Ənənədir bu artıq. Ənənədir, bəli. Elə bir görüş olmur ki, mənsiz keçsiniz. Çünki özüm həvəsliyəm buna, həvəsliyəm. Çünki axı bir zamanlar mən bu İsmailiyə gələndə kətdən, elə bir Moskvaya gedirdim, New York'a gedirdim, o təəssürat vardı. O qədər sizin üçün bura böyük idi. Bəli, böyük idi. Və təsəvvür edirəm ki, burada bir məşhur, bir tanınmış insan görəndə bir ay o təəssüratla yaşayırdı. Və o icra hakimiyyətinin yanında bir kitab dükkanı vardı, kitab mağazası vardı. Əlimə düşən pulu ancaq kitablara verirdim. Kətdə böyük kitabxana vardı, həm məktəbdə, həm kolxozda. Orada oxumadığım kitab qalmamışdı. Qalmamışdı. Qonşu kətdə oxumadığım kitab qalmamışdı. Və bütün rayon kitabxanasında təzə kitablarını o kitab mağazasından alırdım. İlk qonorarıma da 3 manat Musa müəllim mənə qonorar yazmışdı şeirə. Amma 3 manat böyük pul idi, böyük pul idi. Çünki kitablar 20 qəpik, 30 qəpik. Görün nə qədər kitab aldım mən ona. Və burdan bizim kəndə 30 kilometrdir. O 30 kilometri mən piyada apardım o kitabları. O zaman maşın yox, yol yox. Elə özə qışın bir günü o yadımdadır. O yadımdadır ki, rəhmətlik dostum Aydın Səlimzadə vardı. Bir yerdə oxuyurduq biz orta məktəbdə. Yolun yarısını aparırdı, yarısını mən aparırdım. Kitablar da həmişə ağır olan şeydir. Sonra ona da veririz yəqin oxumağa, qaytarırdı təbii, sizə. Təbii, təbii, təbii. Orada elə bir gözəl ənənə vardı ki, sənə maraqlı gələn bir kitabı tez təbliğ eləyirdin, təşviq eləyirdin ki, başqaları da oxusun, başqaları da öyrənsin. Yəni o zaman belə hissiyatlar biraz daha təmiz. Zümrüt xanım, mən İsmailiyə qədəm basanda ilk ziyarət elədiyim yerlərdən biri, bəlkə də birincisi, va bu məkandı. Va bu Ulu Öndərin, mən ona həmişə böyük kişi deyirəm. Bu böyük kişinin abidəsi qoyulan yerə, bağa, bu gözəl abad bağa gəlirəm. Yəqin ki, xəyalımda o misralar səslənir ki, sən elə bir zirvəsən, küləklər nə eləyəcək? Dünənin bugünümsə sənin nədir gələcək? Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Heydər Əliyevin cismani şəkildə həyatdan köçməsindən bir neçə an öncə bu mahnını dinləyib. Dinləyib, bu mahnını dinləyib və sonra həyata əlvida deyib. Bu hadisə həm də biz müəlliflərdə, yəni məndə və Kemal müəllimdə ikili bir duyğu yaradır həmişə ki, həm bir müəllif kimi, bu mahnının müəllifi kimi bir qəribə bir qürur hissi duyuruq ki, bizim yazdığımız bu əsər Heydər Əliyev bəyənmişdi bu əsəri və ömrünün son məqamında o mahnını dinləmək istəmişdi. Həm də çox kədərlidir ki, məhz o mahnını dinləyəndən sonra artıq o cismani şəkildə bizdən ayrılmışdı, həyata əlvida demişdi. Amma doğrudan da baba müəllim, bu vaxta qədər yazılan Heydər Əliyevə milli dilimizə həsr olan mahnıların arasında şah əsərdir doğrudan da. Zaman keçir. Çünki ürəklə yazılıb, səmimiyyətlə yazılıb, ay Zümrüt xanım. Gözlərində açılır bu millətin səhəri. Sənin ağınla bağlı bu xalqın hər zəfəri. Şeirlərində Ulu Öndəri dəfələrlə vəsf eləmiş baba müəllim bu gün də o böyük insanla həyatının kəsişdiyi dəqiqələri ən əziz anlar kimi xatırlayır. Amma Heydər Əliyev duhasının böyüklüyü qarşısında sözün acizliyini də dilə gətirir. Nəğməkar şair. Bütün o məhəbbət, o sevgi, o qaynaqlanırdı o dövrlərdən və o damcı-damcı yığılırdı və günlərin bir günündə Heydər Əliyevin 75 illik yubileyi idi. Biz istədik ki, bir kiçik bir töhfə eləyək onun üçün. Bu mahnını yazdı mənim bəstəkar dostum Kemal'la. Yazdıq, amma təsəvvür edin ki, o 5 il ki Heydər Əliyev həyatda oldu. 80 yaşında dünyasını dəyişdi. O 5 il mahnı hərdən səslənirdi, hərdən səslənmirdi. Bəlkə Heydər Əliyev özü o qədər imkan vermirdi ki, o təvazökar insan idi. İmkan vermirdi ki, o mahnı çox populyar olsun. Amma bu mahnı bir himnə çevrildi artıq o dünyasını dəyişəndən sonra və birdən-birə elə bir millət olaraq, xalq olaraq dərk elədik ki, biz kimi itirmişik. Biz kimi itirmişik. Mən məsəl üçün yadımdadır ki, indi cənab prezidentimiz İlham Əliyevin and içmə mərasimidir sarayda və
and içəndən sonra bu mahnı səsləndi. Təsəvvür edin ki, o 2000 nə qədər insan sarayda, hamı ağlayırdı, doluxsunmuşdu, kövrəlmişdi. Onu deyim ki, biz Xoşbəxt müəllimlə yanaşı oturmuşduq, Xoşbəxt Yusifzadə ilə Sokarın vice prezidenti. İnan necə ağlayırdı? Mən onu bir dərs sakitləşdirdim. Yəqin ki, o mahnı səsləndikcə Xoşbəxt müəllim bütün o xoşbəxt ömrünü, günlərini gözünün qabağından gətirirdi və birdən-birə dərk elədi ki, artıq onun dostu, bütün xalqın bu xilaskarı artıq dünyada yoxdur. İsmayıllının o başından bu başına, ata yurduna uzanan karvanımız nihayet ki ünvanına yetişti. Bu da baba Vəziroğlunun doğulub boya başa çatdığı Molla İsağlı kəndi. Baba müəllim, bura sizin atan. Bəli, bəli, bəli. Düz dünyanı dolandıq, gəzdik bütün cahanı, gəldik kəndimizə qayıtdıq. Bəh, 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 nə qəşəng həyat. Kəndində lap mərkəzində olan doğma evə. O evdəki baba Vəziroğlu doğulub, məktəbə gedib. Həyatının başlanğıc nöqtəsi də, başlanğıc nöqtəsi. Buradan başlayır hər şey. Baba müəllim, ailədə neçə uşaqsınız? Ailədə biz 9 uşaq olmuşuq, bəli. Böyük bacılar olub. Sonra Nəzir Niyaz eləyiblər, babadağını. Ziyarət eləyiblər, babadağ müqəddəs dağdır. Sonra mən anadan olmuşam, babadağın adı şərəfinə də mən ad qoydular, babam. Sizdən sonra digər qardaşlarınız? Bəli, bütün qardaşlar məndən sonradır. Baba müəllim, bəs atanız, ananız çoxdan dünyasını dəyişir? 99-cu ildə, 99-cu ildə atamın 40-ı çıxmamış, anam rəhmət eləsin. Can, canlar rəhmət eləsin. Yəni bir ayın içində ikisi də. Baba müəllim, bu əlbəttə ki, bu evin hər qarşı sizin üçün doğmadır. Amma mənim üçün çox maraqlıdır. Məhz baba müəllim üçün, bax, harada oynuyurdunuz? Harada gizlənirdiniz? Harada ilk şeirinizi yazırdınız? Oynayırdım demək olar hər yerdə. Hər yerdə. Hər yerdə oynayırdım. Amma mənim üçün ən doğma olan bir əşya mı deyim, bir ev elementi deyim, artıq o yoxdur. Yoxdur. Buradan ikinci mərtəbəyə geniş bir pləkən qaldırdı. Pləkən var. Çox enli pləkən idi. Mən bütün kitablarımı orada oxumuşam. Bu pləkəndə. Çay da yanımda olurdu həmişə. Və buradan buz qalxırdı ikinci mərtəbəyə. Və bütün şiirlərimi də demək olar dizimin üstündə, orada yazmışam, orada yazmışam. Bayaq biz danışanda siz dediniz, babam müəllim ki, ən gözəl çağlar qardaşların, bacıların balaca olan vaxtı, yəni indiki yox. Yox, mən ata-anadan başladım ki, ata-ana və sonra gəlir ailə üzvləri, bacı qardaşlar, onlar da balaca olanlar. Böyüyəndə nəsə, yəqin həyatın qanunudur da, böyüyəndə tamam başqa. Başqa bir ovqat yaranır. Görünür o ata-ana nəfəsi mütləq həmişə evdə lazımdır. Elə bir o, bir atmosfer yaradır o nəfəs. O nəfəs olmayanda artıq çox bağlar qırılır, dağılır. Baba müəllim danışdıqca məlum olur ki, ata yurdunda çox şeylər dəyişib. Çox şeylər illərin girdabından çıxa bilməyib. Dəyişməyən isə təkcə o atalı-analı günlərin xatirələridir. Neynəmək olar? Həyat davam eləyir. Əskidə qalmaq insan təbiətinə ziddir. Vəzir kişinin 9 övladını qanadlandırıb yurd-yuva yiyəsi elədiyi bu ocağın nə yaxşı ki yiyə duranı var. Baba müəllim, hal-hazırda bu evdə kim qalır? Bu, bəşər tarixi boyu belə olub ki, ata yurdunda həmişə balaca qardaşlar var. Balaca qalır, hə? Sizin də qardaşınız? Biz də ənənəni pozmamışıq. İndi Nazim qalır burada, ən son beşik. Demək, baba müəllim ən böyük qardaşdır, siz ən kiçik. Baxın, deyin ki, uşaqlıqda necə qardaş idi? Böyülə eləyirdi sizə? Əlbət, təbii ki. Döyüb sizi? Döyüb? Yox, yox, döymək. Düzün deyib. Döymək olmayıb. Yəni, bunu ayrıca soruşacaq, mən oxumuşam. Döymək yox, amma tənqid eləyirdi, nə bilim, mən o qədər. Doğrudan. Həm də ki, bizdə yaş fərqi var, mənim o vaxt Bakıda oxuyanda, mən burada orta məktəbdə oxuyordum, 20 il yaş fərqiniz var. Onda mən belə başa düşdüm ki, ata əvəzidir də, baba müəllim sizin. Bəli, bəli. Baba müəllim, atanız nə işləyirdi? Atam ömrü boyu
kolxoz vəzifələrində olub. Ferma müdürü olub, kolxoz sədri olub. Birləşik olanda kolxozlar sədrin mavini olub. Həmişə kənd üçün oynayıb olub. Siz də işləmişsiniz, yəni uşaqlıq illərdən hamınız işləmişsiniz. İstəyirsən atan nazir olsun, mütləq işləməlisiniz. İşləməlisiniz. Kənddə çəlsə, mütləq işləməlisiniz. Amma Nazim elə bildim, quzuları itirməyimdən danışacaq. Necə itirmişsiniz, danışın görüm. Bir dəfə yox, elə həmişə itirir. Həmişə, çünki kitablarla çox məşğul idim. Quzu otarmağa bir çanta kitab aparır. Kitab apardı, amca. Elə başda qarşıq kitablara, quzular da gedir, Allah bir qara gedir. Bəs neyiniz onda? Amca, quzular gəlirdi, tapılırdı, babam mənim tapılmadı. Gedirdi axtarmağa. Qorxudan gəlmir, də evə ki, döyəcəklər, tənqid edəcəklər. Amma indi bilsə, o səsləri keçirmək istəyirsən, onlar gəlmir. Məsələn, anamın səsi ki, ay baba, dur bir axtan açsan, gəl, yeməyə gəl. Atam nəsə desin, gəl, desin, gəl, bir nərdə ata, gəl. Nəsə də səsi gəlsin, hənirsi gəlsin, o hər şey yerindədir. Görürsünüz, neçə yüz ildə o divarlar yerində, o şəbət yerində. Amma yoxdur, yoxdur. Deyəcəkdim, nəsə yoxdur, nəsə yoxdur, yox, çox şey yoxdur, çox şey yoxdur. Xatirələr də hətta incidir insan. Ha, istəyirsən ki, xatırlamayasan, amma xatirələr səndən 48 olub əl çəkmir ki. Çıx qatar yoluna, bahar gələndə. Çıx qatar yoluna, bahar gələndə, mən sənə çiçəkli, bahar göndərim. Vüsal meyvəsindən dada bilmədik, sənə hər meyvədə nübar göndərim. Çıx qatar yoluna payız olanda, uçan durnalarla salam getirim. Çıx qatar yoluna qaş qaralanda, o qərib axşamı qəmi itirim. Çıx qatar yoluna külək əsəndə, dağılan saçını darıyım sənin, çıx qatar yoluna. Hər gün, hər səhər, bilim ki, mən harada arıyım sənin. Çıx qatar yoluna, yağış yanında. Başının üstündə çətir tutaram. Çıx qatar yoluna elə özüm də mənzilə yetməyən qərib qataram. Çıx qatar yoluna, hər gün, hər səhər, çıx qatar yoluna. Məni qarşıla, bəlkə bir ömürlük çəkdi bu səfər. Mən gələ bilmirəm, məni bağışla. Mən gələ bilmirəm, məni bağışla. Babam əlimin neçənci bacısıdır? Balacasıdır, ən axırıncı. Ən axırıncı. Bəli, bəli. Onda babam əlimin arasında neçə yaş fərq var, Xəlidə xanım? 3 yaş. 3 yaş fərqiniz var? Bəli, bəli. Xəlidə xanım, necə xatırlayırsınız babam əlimin uşaqlığını? Babam əlimin uşaqlığını yaxşı olub. Yaxşı olub? Yaxşı qardaş olub? Bəli, bəli, çox yaxşı. Həm ata kimi, həm qardaş kimi. Çox yaxşı qardaş olub. Bax, nəyiz arzulursunuz baba müəllimə? Bax, maşallah. Baba müəllimə hər şeyi var. Hər şey can sağlığı. Əsas can sağlığı. Canı sağlam olsun, həmişə var olsun. Var olsun. Var olsun. Allah verən ömrü sağlam yaşasın. Bacı xeyir duasından sonra yolumuzu baba müəllimin səbirsizliklə can atdığı təhsil ocağına, Molla İsağlı kənd orta məktəbinə salırıq. Biz məktəbə çatanda məlum oldu ki, baba Vəziroğlunun gəlişi burada əsl bayram abhavası yaradıb. El oğluna verilən qiymət də belə olur. Baba müəllim, bu da sizin? Bu da bizim doğma məktəb. İsmaili rayonu, Molla İsağlı kənd, tam orta məktəb. Tam orta məktəb. Həm məktəbim, həm institutum, həm universitetim, akademiyam. İlk adımlarınızı atdığınız. Bəli, bəli, bəli. Bizim gözəl məktəb tikilib, o tərəfdə bizim bir az ibtidai sinifdə oxuduğumuz məktəbimiz var. Uçulub, çökülüb, dağılıb, başqa cür. Amma bu cür gözəl məktəb yenidən tikilib. Salam eləyikim. Ay, salam eləyikim. Xoş gördük. Xoş gördük. Necəsiz? Tanış olun, Fazil müəllim. Çox sevindim. Həm şagird yoldaşı. Ay, nə yaxşı. Bu saatda bu gözəl məktəbin direktoridir. Yəni bir part arxasında əyləşmişsiniz. Bir sinifdə oxumuşuq. Bu günlərdə baba müəllim, deməli, Respublika şeir müsabiqəsi olacaq. Sizin o bir kəlməniz var ya, sən bir uca zirvəsən. Bax, o onunla başlayır, bax, o müsabiqə. Görün, indi mən nə qədər fəxr eləyirəm ki,
Mənlə bir yerdə oxumuş, bizim bu məktəbin məzunu və bu saat nəinki Azərbaycanda, dünyada tanınan bir şəxsiyyət bizim bu məktəbin məzunu olub. Və soruşmursunuz o gözəl balalar kimdir? O balalar kimdir? Bu balalar bizim öz dilimiz var, haput dili. Haput dili. O dildə bizim folklorumuzu yaratmışıq və bu balalar da onu inkişaf etdirib gələcək nəsillərə çatdırmaqdan ötürü. Yəni bu dili itirməmək istəyir. Bir növ qədim Alban mədəniyyətinin təzahürü. Ay nə gözəl. Onun nümayişi. Gəlin, hoş gəlmisiniz, buyurun. Çox sağ ol. Buyurun. Mehriban Əli, Mehriban Əziz şair, sizi salamlayırıq Molay Saqlı kəndindən. Mehriban Əziz müəllim, gözəl yanaşarımız, gəlin birlikdə deyək, hoş gəlmisiniz baba müəllim. Bura nə cavanla bəkir, şair babamı zikir, vəssalamə qocayır, İsmail rayon cikir, molay sağlıq mokir, əzər ağacı daşarın, aşqələ qələş mutqarın. Məktəblilərin haput dilindəki folklor nümunəsini seyr eləyən baba müəllim, uşaqlıq illərində özünün də ədəbi dərnəklərdə fəal olduğunu qeyd eləyir. Sən demə, baba müəllim təkcə çoxlu sayıda kitab oxumaqla kifayətlənmirmiş. Bir vaxt mən də onlar kimi öz fəaliyyətdə iştirak edirəm. Mən daha mükü uşaq olmuşum da, birdən-birə böyüməmişim. O vaxtın məktəbin direktoru Rəhmətli Xanlar müəllim kitabxananı baba müəllimə, hələ şagird olanda, şagird olanda kitabxana müdür qoymuşdu. Yəni o qədər mütailə ilə məşğul idi, çox oxuyurdu. Həqiqətən də ona görə də ona o cür qiymət verirdi. Çünki kim nə kitab istəyirdi, gözümü yumum, gedib o rəfdən götürüb verib. Burada ama başka müəllimlərimiz də var, həm biz yaxınlaşaq. Var, var, var. Gəlin, burada gəlin, gedək. Uşaqlar hələlik. Çox sağ olun, uşaqlar. Görüşürük. Salam əleyküm. Çox xoş gəlmisiniz. Bəli. Adaşım baba müəllim. Hoş gördünüz. Çox xoş gəlmisiniz. Çox sağ olun. Sağ olun Musa dayı. Sağ olun. Baba müəllim bizim Azərbaycan xalqının, bizim öz xalqımızın da, öz bu kəndimizin də ən sevimli şairidir. Şair. Həm də məhəbbət şairidir. Məhəbbət şairi. Böyük Füzulinin yetişdirilməsi, onun tələbəsi, onun işinə davam etdiricisidir. Ona görə də onun böyük hörməti vardı xalqımız qabağında. O məhəbbət elə bir şeydir ki, o səhralarda tapılmayan buzlu sudur. Hər adam da ola bilməz. Baba müəllim Azərbaycan xalqına məhəbbət gətirdi. Ona görə də bütün adamlar onu məhəbbət şairi kimi sevir. Gələcək tarixlərdə də həmişə baba müəllimi məhəbbət şairi kimi qəbul edəcəklər. Baba müəllim də sizin adaşınızdır. Adaşımdır, həm də böyük qardaşımdır, dostum. Özü ilə yox, dədəsi ilə dostum. Doğrudan baba müəllim? Bəli. Yaxşı tanıyırdınız? Necə insan idi? Məsləhətçimiz olur. Onlarınki yaxşı tuturdu, vəziz ki, nə var? Məsləhətçimiz olur. Məsləhətçiniz idi. Bəli, hazır cavab adamıdır. Bəs baba müəllim haqqında nə deyə bilərsiniz? Baba müəllimin böyük şöhrəti var. Baba müəllim uşaqlıqdan, gənclikdən o kitablara çox alışmışdı. Mənim yadımdadır ki, nə vaxt gəlirdi, bu kitabxanada tapılırdı. Xanlar müəllim vardı bizdə, məktəb direktoru, çox görkəmli, gözəl insan idi o. Çox insanlara bilik verən, savad verən, bacarıqlı insan idi o. Onun sayəsində o qədər bu baba müəllim o arxayın idi ki, kitabxananın haçarı bu kişiyə vermişdi. El aqsaqqalları baba müəllimin təbirincə həyat müəllimlərin fikirlərinə qulaq yoldaşı olduqdan sonra səfərimizin son ünvanına, kənd qırağına yollanırıq. Baba müəllimi yetişdirən Molla İsağlı kəndini bir də kənardan, Azərbaycan tamaşaçısının gözündən görmək istərdik. Baba müəllim, doğrudan da bura cənnətdir. Və bax, burada doğulub belə şeirlər yazılmaq, mən düşünürəm ki, yəni, mümkün deyildi. Burada adamın yadına böyük şairimiz Əli Kərimin misralar düşürdü. Nə xoşbəxt imişəm bir zaman Allah, xəbərim olmuyor bu saadətdən. Nə xoşbəxt imişəm, nə xoşbəxt, xoşbəxt. Bugün eşitmişəm bunu həsrətdən. Baba müəllim,
yuxularınızda, xatirələrinizdə yaşınızın hansı çağına tez-tez qayıdırsınız? Mən deyim ki, təkcə keçmişə qayıtmıram yuxularımda. Bugünü də görürəm, gələcəyi. Təbii ki, necə ki, yuxuda olmayanda keçmişi arzulayırsan, keçmişin xiffətini çəkirsən, yarancılığını çəkirsən, bu da insan qısadır da. Gələcəyi görmək mənə maraqlıdır. Mən gələcəyi daha çox sevirəm. Xanım gəldi. Kimdir bu xanım? Baba müəllim. Bu xanım Ülviyə xanım. Ülviyə xanım. Xoş gördük Ülviyə xanım. Necəsiniz? Xoş gördük Ülviyə xanım. Xoş gördük baba müəllim. Buyurun. Həm o da bu torpağın qızıdır. Həm də bizim gözəl qiraətçidir. Baba müəllim haqqında doğrudan çox danışmaq olar. Sənəti haqqında da, özü haqqında da ümumiyyətlə. Yəni danışsaq, saatlarca danışsaq belə buna zaman yetməz. Ancaq mən baba müəllimin poeziyasında, şiirlərində hər zaman bir uzaqlar var. Uzaqlar? Hər zaman bir uzaqlar var. Bəli, bütün poeziyasında mən onu duyuram. Və o uzaqlar və o nigarançılıq. Nigarançılıq. Bəli, nigarançılıq və uzaqlar var. Yəni ona görə də hər zaman məni özünə çəkən bax o uzaqlar olur. Bir nazlı qız vardı, sevdadan uzaq. Gülərdi günəşə tər çiçək kimi. Saçına lent taxıb günəşdən qabaq uçardı məktəbə kəpənək kimi. Gözündə qəlbinin odu yanardı. Ünvansız əsərdi, ey külək kimi. Açılan hər gülü bəxti sanardı. Dönərdi başına kəpənək kimi. Bir yaş da büyüdü, bir ildə ötdü. Düşdü gül ömründən bir ləçək kimi. Ömrün sevda çağı qondu çiyninə. Saadət soraqlı kəpənək kimi. İlk sevgi bir səhər günlə, yağışla sığındı köksünə bir ürək kimi. Bir şirin gülüşlə, bircə baxışla düşdü eşq toruna kəpənək kimi. Gah saadət tapdı, gah yalqız qaldı. Yaşadı o günlər bir dilək kimi. Qayğısız, qüssəsiz o balaca qız. Uçdu əllərindən kəpənək kimi. Necə gözəllərinə. Çox təşəkkür edirəm Ülviyə xanım, çox minnətdaram. Sağ olun. Şeir kimi gözəl kənd kənarında, şair qələmindən çıxmış şeir qonaqlığından sonra bir neçə dəqiqə dincəlmək keçdi könlümüzdən. Amma vaxt öz sözünü deyir. Hər kəs öz ocağına yığışmalıdır. Mürgülü xatirələri dilə gətirmək üçün illah da kənd kənarına, göl qırağına gərək yoxdur. Bu kənddən qopan baba müəllimin xəyal dünyası da bir elə obaya, bir məkan və zamana sığan deyil. Belə baba müəllim. Hə, Zümrüt xanım, ağaca diqqət elədiniz. Çox gözəl. Qurumuş ağac baharın qüdrəti ilə yenidən göyərir, şəhlənir. Həyat da belədir. Həyatda qurudum deyənə, bitdim deyənə gərək dayanmayasan. Doğru. Dayanmayasan. Həmişə o cücərməyə, yeni yaz gələndə təzədən dirçəlməyə, boyatmağa ümid edəsən. Ümid yoxsa heç bir şey yoxdur. Mənim bir məşhur şeirim var nəğmədən də ki, bircə qışdan çıxa bilsək, yenə yaz gələcək. Yaz gəlsə, hər şey düzələcək. Baba müəllim, mən sizə minnətdaram. Çox sağ olun ki, bu günü bizimlə keçirdiniz. Kim bilir, dəyərli söz ustadı Baba Vəziroğlu bəlkə də bir gün yenidən bu kəndə dönəcək. Köçünü burada salacaq. Narahat könlü bu kənddə aram tapacaq. Bildiyimiz odur ki, müqəddəs Baba Dağının övlad payı olan Baba Vəziroğlu hələ uzun illər nəğmələrdə yaşayacaq. Gənclər sevgi etiraflarını onun şeirləri ilə eləyəcək. Düşüncələr onun nəsri ilə cilalanacaq. Vətən onun qələmi ilə vəsf olunacaq. Əziz tamaşaçılar, daha bir verilişimizin sonuna gəldiyi çatdıq. Yeni həftədə növbəti qonağımızla görüşünüzə gəlmək ümidi ilə sizinlə sağollaşıram.